Son vaxtlar Tehranı Bakının beynəlxalq aləmdə apardığı müstəqil siyasət çox qıcıqlandırır. Xüsusilə Azərbaycanın İsraillə əla münasibətləri var və İsrail ABŞ-la yanaşı İran düşmənidir. Xəbər veririk ki, bu fikirləri Rusiyalı politoloq İranşünas Vladimir Şajın deyib. Vladimir Şajın qeyd edir ki, Azərbaycanda bir çox İsrail şirkətləri fəaliyyət göstərir. Azərbaycanla İsrail arasında ticarət dövriyyəsi kifayət qədər yüksəkdir və Bakı ilə Tehran arasındakı ticarətdən qat-qat yüksəkdir. Bu bir göstəricidir. İsrail və Azərbaycanın 1990-cı illərin sonu və 2000-ci ilin əvvəllərindən hərbi texniki əməkdaşlıq çərçivəsində yaxından qarşılıqlı əlaqədə olmasından belə danışmıram. Və bir çox cəhətdən 44 günlük müharibədə Azərbaycanın qələbəsində önəmli rolu ən müasir İsrail silahları ilə təminat da oynadı və bu İranı qəzəbləndirir. Tehran Bakıdan İsraildən silah tədarükünü azaltmağı və hətta dayandırmağı tələb edir. Ancaq bu əlbəttə ki, mümkün deyil. Prezident cənab İlham Əliyev dəfələrlə bəyan etmişdir ki, Azərbaycan xarici siyasətini özü həyata keçirir və lazım bildiyi dövlətlərlə əməkdaşlıq edir və digər ölkələrin bu halda İranın təzyiqi altında əyilməyəcək, deyə Şajın bildirib.